ulduzlarını parlatmak isteyen ulduzlar təbii ki üst tutular ATV Magazin onlarla. Gəlin görək bu dəfə ulduz olmaq isteyen kimdir? Yay olur, dondurmadan oxuyurlar. Qış olur, qardan oxuyurlar. Gənc müğənni Elşən Cəfərzadə dilə gəldi. Almadan oxuyurlar, armuddan oxuyurlar. Belə bir şey istəmirəm. İfaçı belə mahnıları qəbul etmədi. İstəyirəm ki, məsələn, oxuduğum mahnılar tam bir səviyyəli bir şey olsun. O efirlərdə az-az görünsə də, öz işini peşəkarlıqla əlaqələndirdi. Ən çox efirlərdə gecəyə görsənməyimin səbəbi, oxuduğum mahnıların, gördüyüm işlərin sırf profesional olmağını istəməyimdir. Yəni, məsələn, mən də o... Bir çoxları var da, məsələn, öz yazır, öz oxuyur. Hətta eləmir təmbəllik, özü də səsləndirir. Cəfərzadə deyir ki, bu cür ifa olunan mahnılar nəinki yaddaşlarda qalmır. Hətta bir müddətdən sonra təmamilə unudulur. Oxuduğum mahnılar, göstəricilər var, istər YouTube baxışı ilə, istər saytlarda olan yüklənmə saylarının göstəricisindən. Yəni, mən fikirləşirəm ki, kimlər ki bu mahnını dinləyib, elə ömür boyu da yadlarında qalacaq. Bir xatirə kimi, bir balaca da olsa qalacaq. Amma o sezona aid olan mahnılar, yay ayda ya qarpızdan oxuyaq. Elə bu yayda getdi, qutardı o qarpız. Dili olduğu qədər dilçəyinin də olduğunu sübut edən müğənni yeni çıxartdığı mahnısını da alıb, üz tutdu ATV Magazin onlarlaya. Həqiqətən də bu mahnı axtarışım haradasa bir ildən də bəlkə bir az çox çəkdi, bir iki aydə bəlkə çox çəkdi. Musiqisi Elçin Məhərəmova məxsusdur, sözləri Aqil Əsədova məxsusdur, aranjman Elvin Musayev, mix mastering isə Yaşar Baxışa məxsusdur. Mahnı Sevgi Payım adlanır. Xoş gəldin ömrümə, ey sevgi payım, Tanrının verdiyi mükafatımsan. Mən artıq bezmişdim. Ayrılıq mahnıları oxumaqdan, hətta başqa müğənnilər də qulaq asandı. Elə hamı ayrılıqdan, nə bilim, aldatdığın, atdığın, qaçdığından, belə bir əsas bu mövzular idi. Nakam sevgidən, sevə-sevə ayrılmaqdan, nə qədər sevib ayrılarlar. Amma mən istədim ki, sevən insanların duyğularını dilə gətirmək istədim, belə deyim. Mahnıda çalınan canlı alətləri Türkiyədə ifa olunubdur. Türkiyənin məşhur, məsələn, müğənnilərlə işləyən orkestr çalıbdır. Bununla kifayətlənməyən müğənni hətta mahnı ilə yanaşır kameralara önünə keçib, maraqlı fotosesiya da etdirib. Bu mahnıya uyğun gözəl bir fotosesiya eləmişik. Bu fotosesiyanda Sabir Məmmədov edibdir. Növbəti mahnısı ilə uğur qazanacağına inandığımız Elşən Cəfərzadə.